yapsınlardı ve tüşüm de. Demək, mən Bəbişova Zəminə Fərman qızı, Dövlət Neft Şirkətinin Təhlükəsizlik İdarəsinin 31 saylı komandasında mühafizəçi xidmətində, mühafizədə işləyirəm, xidmət aparıram. Təxminən bir 13 ilə yaxındır, 14 ilə yaxındır ki, bu zavodda, Heydər Əliyev Neft Emalı Zavodunda mühafizədə xidmət aparıram. Bu son günlərdə, yəni, haradasa deyəlim, 3-4 gün ərzində bizə məlumat çatıb ki, bizi demək GESCO özəl mühafizə xidmətinə birbaşa keçirirlər. Yəni o şirkət bizi idarədən alır. Bax burada məcburi. Özə bax burada bu dəqiqə gördüyünüz yer insanların hamısı etirazını bildirən insanlardır. Yəni burada aldığımız bugünkü məvacib, bugün bizə Dövlət Neft Şirkəti tərəfindən ayrılan vəsaitlər, bizə yaradılan şəraitin heç biri o GESCO mühafizə şirkətində, özəl mühafizə şirkətində olmayacaq. Onlar da bizi inandırmağa çalışırlar ki, siz razılaşın, bizim xidmətə keçməyə razılıq verin, hər şey şəffaflığında öz qüvvəsində qalacaq. Yəni burada gördüyünüz bu boydur, bu qədər cəmaatın, iki bu qədər də evdədir. Gecə növbəyə gələn olacaq, sabah səhər işə gələn olacaq. Yəni bilirsiniz necə, simendə olanlar var. Bu boyda millətin həyatı ilə, taleyi ilə, çörəyi ilə oynamaqdır. Burada yığışanların 80% kvartrant qalır, evində xəstəsi var, xəstə uşağı var. Necə şahid, belə bilirsiniz necə, oturduğumuz yerdə... Necə deyim, sizə? Yəni, heç nə başa düşmədi ki, bu hardan çıxdı belə. Hamımız etirazımızı bildirir. Prezidentimizin, dövlət prezidenti, ölkə prezidentinin insanların rifahını yaxşılaşdırmaqdan ötürü proqramları var. İşsizliyi aradan qaldırmaq üçün proqramları var. Maaşı yüksəltmək üçün proqramları var. Onların qabağında bunlar durub gəliblər ki, valla biz sizi elə aldığımız maaşla da saxlayacağız. Axı, hamımız savadlı insanlarıq burada işləyənlər. Hamının dünya görüşü var. Hamı bilir ki, yalandır. Biz inanmırıq artıq. Çünki biz niyə inanmırıq? Bu, qoy elə bir ay bundan qabaq gələrdilər, bizə bir iclas edirlər, deyərdilər, təlimatlandırardılar. İki gün bundan qabaq eşitmişsiniz ki, belə bir şey var. Heç kim razılaşmır, heç kim. Biz qəti etiraz edirik. Qəti. Hara gedir? Hara gedir? Hara gedir? Lazım olan suallarını cavablandırmışam. Hazırda canlı yayımdasınız. Lazım olan sualları cavablandırmışam. Necə ola bilər? Prezidentin əmri var da. Sərəncamı var. Onu ləğv eləyir. Necə eləyir? Və prezident bizə deyir ki, maaşlar qalxsın, belə olsun. Yaxşı, necə olur o? Bizi verirlər özəl maaşı. Bizi deyir ki, özəldə işte ayda 400 manat maaşı. 700 nəfəri. Hər gündə işə gəl. Prezidentin sərəncamı ilə yaradılmış bir idarədir. Özə bilirsiniz qanım. Bilirsiniz qanım, ən az işləyənin burada 10 il stajı var. 20 stajı olanlar var. Hamı etiraz edir. 18. Xahiş eləyirəm, xahiş. Məsələn, çox
bilmirəm mən durmuşam burada. İşləmək istəmirəm. Cavablandır ondan sonra. Cavab verin. Arxada. Qadın mənə deyir. Adam var arxada. Cavab verin. Bir də suallar cavablandırın sonra gedərsiniz. Prezidentin fərmanı əsasında yaradılmış sərgəsinin idarəsində. Gəlin də qabağa. Nə şeyin ki? 2500 maaşlar haqqında deyirik ki, hər il maaşımız qalxır. Bunlar amma deyir qaldırmayacaq, qardaşlar. Deyirik ki, maaşımız qalxacaq, deyirlər yox. Belə bir şey yoxdur. Prezidentin sərəncamı ilə yaradılmış bir idarəni dağıtmaq fikrindədirlər bunlar. Danışdı sən, adı kişi, danışdı adı kişi. 22 dekabr 2005-ci ildə hörmətli cənab prezident İlham Əliyevin fərmanı əsasında təhlükəsizlik idarəsi yaranıb. Bu müddət ərzində bizim işçilər çox gözəl xidmət apardılar. Azərbaycan Respublikasının qanununa uyğun olaraq xidmət apardılar. İndi gəlib özəlləşdirir. Bunun səbəbini biz bilmək istəyirdik. Nəyə görə prezidentin imzaladığı fərmanı bunlar pozmaq istəyir? Biz prezidentin fərmanına tabiyik. Necə ki, vaxtı ilə... Hanım, özəl şirkətə keçirsə, bunlarda özəl şirkətlər var da, işləyənlər var. 500 manat maaş alırlar, düzdürmü? Bu bir. Nə sigortası var, nə məzuniyyəti var, nə bir dövlət fonduna aid olması, pensiyana bağlı bir şey var. Heç nə yoxdur, başa düşürsünüz. 400 manatı hər gün səhər 8-dən, axşam saat 9-da kimi işlə ged. Bəs yaxın, mən qocaldım, mənə nə olacaq və fondu kimi ödəyəcək? Mən necə hardan pensiya alacaq? Deyəcəm bu qədər işləmişik də. 16 il işləyənlər. Bəli? Bəli. İndi var. İndi dir eləmirəm. Sənə verəcəm 400 manat, 500 manat. İşləsən, işləmirsən, çıx ki. Cəmat, cənab prezidentin fərmanı var. Başa düşürsünüz. Bu idarəni prezident imzalayıb. Prezidentin xəbəri yoxdur. İdarə ləğv olur. Bizi ləğv eləyirlər. Bu necə ola bilər? Bu necə ola bilər? Amma Davud rəhbərliyinin adından deyirlər ki, bir Davud rəhbərliyinin adından deyirlər ki, Prezidentin fərmanı 134 nömrəli əmrinə yaranmış idarə, amma bugünkü gün ləğv eləyirlər. Yalan vədlər verirlər bizə. Bax, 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 burada gəlin, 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 gəlin. Ha, hara getdi o pisi? Direktor qaçdı, direktor maşına minib düşmür. Ki, xanım jurnalist gəlibdir, dövlətin televiziyasıdır, cavabını versin. Bəyəkdən bizə vədlər verirdi, indi qaçıb minib maşına. Hanı bizi idarə eləyəcək heyə? Gəl xan, bir içərdə. Onun içində bir də cavabımızı qoyub. İçər girdi o. Yox, o çağırıb, o çağırıb çöldə kollektivin qarşısında sözünü də desin, sözümüz deyil, suallarımızı verir. Niye edirsiniz burada? Niye olmaz? Niye olmaz? Niye olmaz? Olmaz mı? Ne de olur? Hakikaten o işi görüyorum. Gəl qoy, bıraxma. Hədiyyət. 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 Hədiyyət.
Çevdeye hanım. Gelsin. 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 Bəli, eşidirəm. Məlumat verə bilərsiniz mi? Buyurun. Hazırda iclas keçirildi işçilərlə. Bəli. Bu iclasdan nə oldu və ümumiyyətlə işçilər özəl şirkətə keçməsindən narazıdırlar. Siz nə deyə bilərsiniz ki, bu haqda? Yox, biz özəl mühafizə şirkəti olaraq öz şirkətimiz barədə məlumat verdik və burada bugün çalışan bütün əməkdaşların bütün olduğu kimi bugünkü hüquqlarının saxlanılacağı barədə məlumat verdik. Əmək haqlarının da saxlanılacağı, sığortasının da saxlanılacağı barədə məlumat verdik. Dolğun məlumat verirəm adama. Niyə verirəm? Axı siz imkan vermişsiniz. Hamı bir dəqiqə. Bir dəqiqə xahiş. Bax görürsüz bax. Bax eyni vəziyyət. Bax eyni vəziyyət. Biriniz deyirsiniz. Axı sual verib dinləmək qabiliyyətimiz yoxdur bizim nə mənada? Hamı sual verir. Bir nəfər bir-bir gəlsin. Ya seçin bir nəfər nümayəndə ki, gəlin. Suallarınızı cəmləşdirin, o adam versin. Mehman bəy, fərqi nədir ki, dövlətin xanım, üzr istəyirəm, mən bu şəraitdə cavab verə bilməyəcəm sizin suallarınızı. Gəlin, siz öz iş rejimində demirsiniz. Biz də razı deyilik, sən iş rejimində. O sizin hüququnuzdur. Mən sənə deyirəm, mən sənə deyirəm. Amma mən yenə deyirəm, biz bütün şərtlərimiz yox. Bugünkü olan bütün hüquqların və əməklərinin qorunacağını və bu şirkətin hansı qanuni 2005-ci ildə Daxili İşlər Nazirliyi tərəfindən verilmiş qanun lisensiya əsasında fəaliyyət göstərdiyini, qeyri-dövlət özəl mühafizə fəaliyyəti haqqında Azərbaycan Respublikasının qanunu əsasında fəaliyyət göstərdiyini hamısını izah elədik və bütün bugün olan imtiyazlar və şərtlərin qorunacağını da elan elədik və bütün bunlardan sonra biz bu şirkəti istəmirik sualının cavabını mən verə bilmirəm. Artıq onun cavabını siz düşünün. Daxili İşlər Nazirliyi fərmanı ilə yaranmışsınız. Prezidentin fərmanı ilə yaranan üstünlüyü yoxsa Daxili İşlər Nazirliyi bir dəqiqə. Mən onu da izah eləyim. İzah eləyim bir dəqiqə. İzah eləyim. Fərman alsın. Azərbaycan Respublikasının prezidentinin fərmanı ilə o səlahiyyət Daxili İşlər Nazirliyinə verilir. Qulaq asın da. Prezident sizin mühafizə şirkətini yaradı. Daxili İşlər Nazirliyi də prezidentin sərəncamı ilə yaradılmış qanuni bir orqandır, elə deyil, dövlət strukturudur. Daxili İşlər Nazirliyi yaranıb, özü yaranıb, Daxili İşlər Nazirliyi bir fəaliyyət yaranıb. Qeyri-dövlət özəl mühafizə fəaliyyəti haqqında qanunun tətbiq olunması barədə fərmana əsasən, prezidentin qanunu fərmana əsasən. Bütün bu məsələlərdə hüquqlarının verilməsi, lisensiyanın verilməsi, icazələrin verilməsi Daxili İşlər Nazirliyinə həvalə olunub. Ona görə prezident öz səlahiyyətlərinin bir hissəsini verib Daxili İşlər Nazirliyinə. Daxili İşlər Nazirliyinə. Yox, axıra qədər cavabını dinləyin. Və yəni ki, bizim fəaliyyətimiz də Daxili İşlər Nazirliyinin verdiyi, yəni dövlətin qanuni strukturunun, prezident tərəfindən səlahiyyət verilmiş qanuni strukturunun verdiyi qanuni strateji obyekt misal çəkin ki, siz iştirak eləmişsiniz. 2005-də fəaliyyət göstərir. Hamısı. Bir strateji obyekt çəkin. Bir dəqiqə. Tağıyev əməliyyat şirkəti 1. Nə vaxt? Müqavilə nə vaxt imzalamışsınız? Nə vaxt qutarıb? Gəlin olsun, imkan vermədiniz ki, hamısı. Abşeron əməliyyat şirkəti. Bir dəqiqə. Gözləyin. Yalandır. Bilmirəm o məlumatları. O məlumatları kim verir? Qulaq asın. Siz ki, 800 mi oldu ki, eğer size sokar size pulu vermezse, azaltmasa mevacıdır. Biz eyni pulu verəcəyik. Sizə deyirsiniz. Mən bu şəraitdə suallara cavab verə bilmirəm. Sizin sualınıza da. Bir dəqiqə. Tağıyev əməliyyat şirkəti. Abşeron əməliyyat şirkəti. Şirvan Oil. Karasu Oil. Şirvan Oil'dan 2007 ya 8 ya 2015 yarandığı dövrdən biz. Yox, hamısı. 2005-də yaranıb. 2005-də hər kəs izlədi. 2005-ci ildə yaranıb. 2005-də 2023-də 18 ildə strateji obyekt qoruyur. 2005-ci ildə yaranmışsınız. 2005-ci ildə 18 ildə biz bu fəaliyyətlə məşğuluq. Amma hansı strateji obyekt? Hamısı. Hansıdır strateji obyekt? Ay, bura bir dəqiqə. Mən sayıram sizə cavab. Şivan neçə nəfər? Nə neçə nəfər? Nə qədər lazımdır o qədər? 200 nəfər. Nə qədər lazımdır o qədər. Mühafizənin təşkili üçün nə qədər tələb olunursa o qədər əməkdə çağırılır. Şirvan Oil, Karasu Oil, Abşeron Oil. Müəllim, bir dənə xahiş edirəm. Hay kimi, sonra cavab verin. Geskonun direktoru müavini kimi. Bir dəqiqə, qardaş, bir dəqiqə. Siz Geskonun direktoru müavini kimi bura dəvət edirsiniz, müəllim.
Niye suallara cevap vermedi 30 maçına gitti? Çünkü siz sualı vermişsiniz. Biz yok, yok onların sualı vermiyoruz. Bir dakika, her şeyde bir dakika. Ben diyeyim size, ben diyeyim size. Hamı sual verir. O kime cevap versin? Sizin hansı kurumunuza sakın kime cevap verir? Hamı sual verir, hamı kuşkuruyor. Sizin hansı kurumunuza sakın maaş verirler? Sizden defalarla oradan kahiş eledim ki oturun yerinize bir bir gel. Hansı kurumunuza 800 mark maaş verirler? Bir de o kurumunuzun meyadı değil. Çünkü sokar kimi kurumumuz olmuyor. Her kurumun yolda olduğunu maaşı var. Olmayacak Burak'ın maaşı net, onu da vereceğim. Bütün hukukları. Bugün olan bütün hukukları. Emek hakkı korunacak. Emek hakkı korunacak. İstirahat hukukları korunacak. Sigortası temin olunur. Formalar pulsuz verilir. Bizde forma pulla yoktu. Bizde yalan değiller. Bizde ümmiyetle pulla forma yoktu. Bak şimdi. Dövdürmenizi çağırmam. Düz değil. Bir dakika. Bana inanmırsan bana sual vermiyor. Karşıyla. Halim siz düz değilsin. Siz düz değilsin. Sizin işçilerimiz yalan değiller. Yaxşı bir daha sual verin. Bizim işçilerimiz yalan danışabilirler. Bir dakika. Sizin işçilerimiz. Onu diyen bizim işçimiz değil. Yok siz işçimiz değil. Ben size ben misal çekebilirim. Siz işçimiz gösterebilirim. Bir dakika. Ya eğer siz işçilerimiz de değiller ki formanı pulla verirler düzdü. Yok yalan. Yok bir dakika haşir. Yalan da. Bir dakika haşir. Yalan. Bir dakika düzdü. Yalan değiller. Siz düzdeysiniz. Bellim siz ben mesuliyetle bunu size diyorum ki bizde forma ödenişsizdi. Bellim bellim. Düzdü. Haşir bizde forma ödenişsizdi. Bellim düzdü. Bellim düzdü. Siz düzdü. Yaxşı. Bu kadar 400 nefer şahsiyet sizde. Biri de olsun ağırlı değil ki. Yoksa hiç kim istemiyor sokaktan çıksın. Sizin ama ben istemem var. Ben herkesin, hukuklarına hürmetle yanaşırım. Onu demirəm. Onu bildim. İstemir özü bilir. Mən heç nə demirəm. Bir dəqiqə. Cesko'da hansı kurum 800 maaş alır? Yalan da, siz ayağındakini tanıma da, bana yol göstermiyor. Ya Allah eylemesin. Ben benim kayarımdayım, yol göstermiyor. Herkes yerini bilsin. Hiç kimse yol göstermiyor. Kabağızdaki uşak değil. Gelmişsiniz, hoş gelmişsiniz. Uğurlar arzulayın. Siz sağ olun. Yol göstermek senin için değil. Buyur aksak var. Buyur. Ben artık hiçbir soruya cevap vermek istemiyorum. Ben hiçbir soruya cevap vermek istemiyorum artık. İçerideydiniz siz. Gördünüz mü cevaplandıranda? Ne danıştınız aklınızı gelen? Cevaplandırmışam bütün sualları, narahat olmuyor. Mehmet Bey siz hemen şirkette hansı pozisyondasınız? Gelen siz şirkette orada bir adam misal edin. Öbür müəllim odasında da cavab verir. Atəvə çox bayaq. Siz məlumat verə bilərsiniz. Mehman bəy dedi ki, işçilərin bütün hüquqları qorunacaq. Bəs siz nədən narazısınız? Bununla bağlı yəni dəqiq nələri saya bilərsiniz? Niyə şikayətçisiniz özəl şirkətə keçməsindən? Xahiş edirəm, gedin özəl o təşkilat var, dediniz o CESCO. Gedin onlardan bir maraqlanın. Görün onlar nə deyəcək. Çünki onların aldığı maaşı biz bilirik. Onların iş rejimini də biz bilirik. Formanı pulla satırlar. Formanı pulla satırlar bizə. Biz nətər şeydir. Maaşımızdan forma pulu tuturlar. Başqa nə fərqləri var? Heç nə, nə yemək pulu var, nə şey, heç nəyə yoxdur. Başa düşürsünüz? Quru-quru səhər tezdən gəl, hər gün saat 8-də, axşam 9-da gəlir. Sizin hal-hazırda əmək
müqaviləniz var. Bəli. Yeni şirkətə keçdikdən sonra müqavilə. Müqaviləni 3 aydan sonra, 5 aydan sonra deyəsə mən səni istəmirəm. Onda nə olacaq? Kim garanti verir? Varam, bir məntiqlə fikirləşsə, verən var. Ya düşüncə var da, insanın düşüncəsi var. Verən var onun. Gedəcəm müddət, deyəsə mən səni istəmirəm. Onda nə olacaq? Bir müqavilə olmaz. Hə. Müqavilə müddətsiz olur. Necə olacaq da o? Yaxşı, mən nəyini edəcəm? Hara gedim? Hara gedim də öl, hara gedim? Dövlətdən çıxınlar özəldən eşqan. Mən nə dövlətdən, cənab prezidentin fərmanını bunlar bircə gündə ləğv eləyir, özəlləşdirir. Bu necə ola bilir? Bu məntiq var da. Heydər Əliyev adına neft təmas zavodunun işçilərini belə cavab. Mən oradan özəlləşdirib mənimsəyir. Kesko buradan özəlləşdirib mənimsəyir. Xeyr ola. Hansı səbəbə? Niyə mənim təmasdakı dövlətin malı deyil? Ad Heydər Əliyev. Özləri gəlin orada olacaq. O dərinlik. Kim zavod rəhbərliyi idi, həm şirkət gəlir, onlar dəqiqi onlar bilir. Heydər Əliyev neft təmas zavodu. Bəli. Şirkətin adı nədir bəs? Dövlət bizim idarə indi təhlükəsizlik idarəsi. Dövlət neft şirkəti SOKO. Özəlləşdirilmiş. Özəl CESCO. CESCO özəl şirkət. Bildiniz necə? O məsələn, o müqavilələrlə bağlı şirkət əsasında ki, hə. 800 manat maaş. Hansı qurumunda 800 manat? Hansı qurumda yer? Heç yerdə yox. Heç birində 800 manat maaş yoxdur. Dövlətdə niyə özəl? Yalandan deyirlər ki, 800 manat maaş vardı. 800 manat maaş onlarda yoxdur. Mənim qohumum orada işləyir. 800 manat, 550 manat maaş. Bilirsən? Qohumu harda işləyir? CESCO-da işte bir illik müqavilə bağlayır bizlə. Bir ildən sonra bizi yollayacaq xəstəxanaya çıxmağa 350 manat maaş verəcək. Niyə? Nə məqsədlə? Mən kreditim vardı. Mən 2 balam var, kirada qalıram. Niyə? Bir dəqiqə olar. Adım Əliyev Emindir. Əliyev Emin. 2012-ci ildə Sokaq Təhlükəsizlik İdarəsindən böldülər elədi etalon. Etalon olarkən eynən CESCO şirkətinin verdiyi bütün vədləri hamısını bütün vədləri verdilər ki, eynən belə olacaq. Necə sığorta yerində, maaşın hamısı yerində. Girib işlərindən sonra hamı keçən keçdi, keçməyən keçmədi. Etonun şirkəti yaranandan sonra maaş avtomatik oldu 350. Maaş 350 olandan sonra həki razıdın qabağında təlimatda qabağını dedi ki, istəyən işləsin, istəməyən işləməsin. İstəyən işləsin, istəməyən işləməsin. Çünki cəmaatın krediti var idi, borcu xərci var, məcbur işləməlidir. Çünki çıxa bilməz. Yəni ki, işdən çıxdı qalacaq işsiz, ailəsi var, uşağı var, xəstəsi var. Sonra Eton şirkətinin bir müddət işlərindən sonra elədilər SOS. SOS şirkətinə keçirilərkən deyilər ki, istəyən işləsin, istəməyən işləməsin. Həmin şirkətlər bu zavodla bərabər fəaliyyət göstərdiklər, yoxsa necə? Xeyr, belə deyim də. Təhlükəsizlik idarəsinin bölünəndən sonra özəl şirkət deyə, deyir ki, mən başqa bu qurumu, yəni ki, bu qurumu mən özüm idarə edirəm. Yəni ki, o bizim zavodda təhlükəsizlik aidiyyatı olmadı, sadəcə özəldir, maaşı da hamısı özü aidiyyatıdır. Amma CESCO şirkəti kimi birinci başlarında eyni vədlər verdi, hamısı eyni vədlər oldu. Sonra ona keçdi SOS-a keçərkən də eyni vədlər verildi. Amma SOS olandan sonra SOS-u da parçalıb elədilər Tornado. Tornado keçirək, Tornado maaşı çox aşağıdır, yəni ki, bu real həqiqətdir. Çox aşağıdır. Onda deyilər ki, istəyən işləsin, istəyən işləməsin. Nəticədə SOKAR-ı böldülər etalon, etalonlu SOS, SOS-u Tornado. Peki, eynəni CESCO şirkəti də həmən mənzərə, həmən sinarı yenə yaşayırıq. Sizin dediyiniz, Xeyr, tərkəsi idarəsində baş verir. Bəli. Amma etalonun komandası zavodda olmalıdır, bildiyim qədər. Tam bilmirəm, amma etalon komandası hələ qalmaqdadır. Amma nəticə etibarilə, yəni dəyişirərkən onda da belə etiraz bildirməsinlər deyə həmən vədləri verirlər ki, belə olacaq, elə olacaq, üzr istəyirəm, amma nəticə. Həyat təcrübə göz qabağındadır. Bunu mən deyirəm, bunu araşdıra bilərsiniz, baxa bilərsiniz. Hamısı da mediada var, maaşlar zaten. Siz indi hal-hazırda zavodda işləyirsiniz. Hazırda olan iş şərtlərinə razısınız mı? Bəli, mən sokağımın həmin şərtdən razıyam, yəni ki, artılamasına. Çünki üzr istəyirəm, mənim anam özü xərçəng xəstəsidir. Belə deyim, ailəsiz işləm mənəm. Anam xərçəng xəstəsidir. 3 adam bir müayinəyə gəlir. Hər dəfə gələndə ən azı 1500 pul xərcləyirəm. Yəni ki, çünki işləm mənəm. 15 min kreditim var mənim. 25 yaşım var. Az qalır mənim 15 min rəsmi kreditimdir. Yaşım qədər mənim kredit borcum var. 10 minlə belə borcum var mənim. Mənim 25 yaşım var. Yaşım qədər mənim borcum kreditim var. Mən bunda lazım olsa mən sənə də gətirib göstərə bilərəm ki, bankda istəsən mən telefonumu da programla və göstərəm ki, 15 min dolar mənim kreditim var. 25 yaşım var mənim. Qardaşım da Dağıstan Neft Akademiyasında oxuyur. Onun üçün də illik 3400 mən pul ödəyirəm. Ümumiyyətlə burada neçə işçi var? Söhbət neçə işçidən gedir? Burada ən azı 400.
Təhlükəsizlik idarəsindən iki komanda da 600. Amma sırf neft yamansa olduğunda 31 sarı komanda da ən azı 400 şəxsiyə yatır. 400. 400 dənə bir adam. 400-dən çox, 200-dən çox aşağı komandalar. Eyni dərəcədə. Onun fərqi odur ki, bu qədər işçilər işsiz qalacaq. Yəni maaşlar azalacaq. Bir illik müqavilə ardı. Bizim idarədən müqaviləmiz yenilənir 3 illik ərzində. Amma formalar orada CSKO-da pul nə olacaq? Ondan sonra bizdə başqa bir özəl yerlər var. Maaşları daha az yerlər var. Burada gördüğünüz şəxslərin hamısının 10.000, 15.000 banka borcu var. Bu özəl, valla problemdir da. Yani sabahları da bir şey. Hamının burada 10.000, 15.000 borcu var. Banka, bankdan hələ bu hamı bir-birindən borcu alır, borcu edir. Geldi, yalanın şahı danışmanın değil mi? Rehberlerin kimisi danıştırdı. Danıştırsa yakın. Evet. İstemek özel olmak istemiyorum. Her şeyi devlette kalan. Hayır. Burada başka ne problem var ki? Muharebe dövrü bir anında hemen nasıl boğuldu? Hep piyada geldik. Gel burada valla. Bir elemeye kadar. Bir elemeye kadar. Bir elemeye Allah kömeriz olsun. Gelin öyle, gelin beyaz yiyelim size. Var, var. Saxlanan oldu mu? Yox, xeyr. Xeyr, xeyr, saxlanan yox, yox, xeyr. Sağ olsun, qardaşlar. Olmuyor, olmuyor. Gedin qara, gedin öz yerimizə. Gedin, mən bayaqarda qoyamışdım. Gedin ora da. Bura yol gəlsin. Yoldaşlar, gəlin bu yana. Gəlin. Yok yine o taraf. Bizden kimse götürdü. Bizden kim yaptılar? Maşan içindeki kimdi? Gazi de gazi. Gazi de. Geliyorum. Geliyorum. 20 il işte 20 ilden sonra desinler. Demək xanım, hal-hazırda burada iki dənə komandadan söhbət gedir. İki dənə mühafizə komandasından. Biri 31 saylı komandadır bu komanda. Bu Heydər Əliyev adına Neft Elmazov odunda yerləşən, xidmət edən komandadır. Biri də 30 saylı komandadır. Neftiyağ ərazisində, Bakı Neftiyağ ərazisində xidmət aparan komandadır. 30 saylı komanda. Hər iki komandada birləşik bir yerdə haradasa 700-800 nəfərə yaxın tək mühafizəçi var. Rəis heyətini demirəm.
Bilirsiniz maraqlı nədir? Bizi istəməyənlər, bizi burada xidmətini aparmağı istəməyənlər, razı olmayanlar. Bu idarə yaranandan 2006-cı ildən, bu 2005-ci ildən bu bizim təhlükəsizlik idarəsi yaranandan SOCAR mühafizə xidməti, yəni bizlər burada indi bu günə qədər xidmət aparmışıq. Bu gün də postlardayıq, xidmət aparırıq. Necə olur ki, indiyə qədər biz yaxşı xidmət apardıq, uğurlarımız olub. O bir vaxtlar o söküntülər, tikintilər, xalqın uşağı, balaları yaralandı, cəmaat şikəst qaldı, döyüldü sakinlər tərəfindən. Bilirsiniz necə? İndi bizi durub birdən-birə hansısa bir xarici şirkət gəlib bu zavodda yerləşib fəaliyyət göstərir. Sokardan sonra şirkət edir. Bax o şirkətin rəhbərliyi biz 31 və 30 saylı komandanın mühafizəçilərinin burada xidmət aparmağını istəmirlər. Bizə də maraqlıdır ki, niyə? Olsaydı 2014-cü ildən. Niyə də səbəb nədir də? Özə bu günkü müavinə hal-hazırda burdadır. Xahiş edirəm ondan da bir dəqiqə. Xanım, CESCO yaxşı şirkət olsaydı 2014-cü ildən 2017-ci ilə qədər mən CESCO şirkətində işləmişəm. CESCO şirkətində işləmişəm amma 2017-ci il 7-ci ayda. Bu ki sözümüz. Xanım, o deyir rəhbər burdadır, bax. O deyir aksaqqal kişi var. Hazırda canlı yayındayız. Bizim. Müəllim də bizim. Müəllim də bizim. Müəllim də bizim. Bizim idarədəndir. Bir zəhmət olmasın. Hamısı qaçır. Heç biri iyi gəlir. CESCO şirkətində mən 2014-cü 2017-ci ilə qədər işləmişəm. CESCO yaxşı olsaydı, o mən qalıb orada işləyərdim. 2017-ci ildə imtahan verib, SOCAR Təhlükəsizlik İdarəsində işləyirəm. Şirkətim məsələn 380 manat maaş verirdi. Fevral ayında deyirdi ki, qutqa verirdi, 95 manat deyirdi, çıxıram qutqaya. Məsələn 30 manat köynəyə çıxırdı. Amma SOCAR sağ olsun, bu şəraiti yaradıb, hər şeyi pulsuz, ayaqqabısınacan, əlcəyinəcan, şarpınacan hər şeyi pulsuz verir. Uşaqlar hamı şahiddə, qutqamızacan hər bir şeyi. 7 ildə burada işləyirəm. Razıyam da, bir narazılığım yoxdur. Öhdəliyimdə 2 uşağım var, özüm də Qarabağ qaçqınıyam. İndi mənə deyir ki, gəl Coskada işlə. Uşağım da xəstədir, 200 manat hər ay rəqabətdən pul verirəm. İndi səhv insana məxsusdur da, burada bir səhvə yol verməmişəm. Səhər CESCO-da mən səhv eləyəndə məni göndərirdi başqa yerə, 380 manatdan 2 uşağı mən necə dolandırırım. Yəni CESCO yaxşı olsaydı, mən 4 il orada işləmişəm, qalıb orada işləyərdim. Sokardan mən razıyam, amma bir xahişim var ki, Sokanın rəhbərliyindən, Şahiq müəllimdən, bizim qalsın öz yerimizdə, özümüzü işləyək. Əgər burada qalıb bunu verirsə CESCO-ya, bizi başqa belə istiqamətdənsə gedək başqa 35-ci komandada, 1-ci komandada, nə bilim, Sokanın o qədər tərkəsində gedək mühafizə eləyə işləyək. CESCO-ya da biz razıdır. Kərim Mərdan Fazıl olur. Məcburi köçünəm, himayəmdə də 2 uşağım var. Biri də xəstədir. Allah şəfa versin. Gələn, gələn.